özümüzü ve insanları daha yaxşı başa düşmeye psixolog kömək olur. Psixologiya üzrə fəlsəfə doktoru Ramidə Oqtay qızı növbəti sualı cavablandırır. Qaranlıqdan qorxuram. Otaq qaranlıq olanda yata bilmirəm. Neyniyim? Əslində, qaranlıqdan qorxu insanlarda uşaqlıqdan gələn travmalara bağlıdır. Adətən, qaranlıq bizdə tək qalma, tək olmaq, müəyyən negativ duyğuların formalaşması kimi fikirlərin formalaşmasına gətirib çıxarır. Çox zaman uşaqlar yatarkən valideynləri onlara gecə qaranlığında xoxu-xortdanın gələcəyini, sən yatmasan babayka gələ bilər və yaxud da digər əcaib-qəraib heyvanların adını çəkməklə yatmasını təmin etmək istəyirlər. Və bu körpə yaşına formalaşdığına görə insanlar böyüyəndə də şüur altında tək qalma qorxusu qaranlıqda formalaşır və düşüncələrində olan negativ fikirlər onları narahat etməyə başlayır. O zaman biz ən yaxın bildiyimiz bir mütəxəssisdən dəstək almağı özümüzə borc bilməliyik və bununla bir terapiya alarıqsa aradan qaldıra bilərik.